4000-ə yaxın müəllim sertifikatlaşdırma imtahanından keçə bilmədi və onların da hər birinin əmək müqaviləsinə xitam veriləcəyi deyilir. Bugün isə məlum oldu ki, imtahanda uğurlu nəticə əldə edə bilməyənlərin əksəriyyəti bölgələrdəndir. Yəni, siyahıda Bakının adı çəkilmir. Bəs bu nəylə əlaqəlidir? Ümumiyyətlə, həmin təhsil verənlərin sonrakı aqibəti necə olacaq? Mövzudan yaranan bu və digər suallara keçməzdən öncə sertifikatlaşdırma imtahanından keçə bilməyən müəllimlərin əksər beyinlərdə yaratdığı düşüncələrə təqdim edirik. Çox oxumurlar, üstlərində çox işləmirlər. İstəmərik ki, o bilmədiyi şey gəlib otursun orada, uşaqlarımızı bir savad eləsin. Çətin də olsa müəllimdir də, bilməlidirlər. Demək, savadları yoxdur da, ona görə kəsilir. Savadı olsa hər halda imtahandan keçir. Necə uşaqlar imtahandan keçmir, onlar da keçər. Əgər savadı yoxsa nə savad verəcək? Cəmiyyəti narahat edən bu məsələnin kökündə dayanan səbəblər müxtəlifdir. Birincisi, müəllimin bu peşəyə hansı təhsillə yiyələnməsi durur. Məsələn, sertifikatlaşdırmada uğur qazana bilməyənlər əsasən Lənkəran, Astara, Qarabağ və Mərkəzi Aran Regional Təhsil İdarəsinin tabeliyindəki məktəblərdə çalışan təhsil verənlərdir ki, onların da çoxunun ali təhsili yoxdur deyilir. Bəs onda bu peşəyə necə sahib olublar? Maraqlı sualdır. Amma bir o qədər də maraqlı cavabı var. Uğur qazanmayan ibtidai sinif müəllimlərinin əksəriyyəti vaxtilə rayonlarda açılmış pedaqoji kollecilərin məzunlarıdır. Uğur qazana bilməyən müəllimlərin hansı ali təhsil və yaxud da orta ixtisas təhsili məzunlarının, yəni hansı kollecin və universitetin məzunu olması ilə bağlı statistikasını paylaşsın. Demək ki, həmin ali təhsil müəssisələri və orta ixtisas təhsil müəssisələri bu sahədə kadr hazırlaya bilmirlər və yaxud da çox zəif hazırlayırlar və gələcəkdə abituriyentlərin həmin ali məktəblərinin seçməsinə ciddi təsir göstərəcək və düşünürəm ki, bu statistikanın paylaşılması eyni zamanda universitetləri və kollecləri bir hərəkətə gətirəcək və bundan sonra daha yaxşı kadr hazırlığına başlayacaqlar. Maraqlıdır. Müəllim çatışmazlığı yaşanan regionlarda əmək müqabiləsinə xitam verilənlər artıq peşəsini icra edə bilməyəcəksə, bəs vəziyyət necə olacaq? Axı bölgələrdə müəllim saradan kadr qıtlığı yaşanır. Elm və Təhsil Nazirliyi, o cümlədən məktəbə qədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyi müəllimlər işə qəbulunu həyat keçirdiyi zaman müəyyən həvəsləndirici xarakteri daşıyan addımlar atmalıdırlar. Yəni burada yeni müəllimlər hansı ki işə qəbul olmaq istəyirlər, həmin şəxslər müvafiq olaraq ola bilər kommunal xidmətlərdən azad olunma olsun və yaxud da əmək haqqlarının müəyyən qədər artım nəzərə almaq olar. Digər həvəsləndirici qərarlar vermək olar ki, məhz vakant yer seçimində həmin bölgələr üzrə vakansiya çıxan yerlər yeni müəllimlər tərəfindən, yəni həmin yerlər tutulsun. Əks halda vəziyyət daha da qəlizləşəcək deyilir. Ekspertlər həmçinin onu da bildirdi ki, sertifikatlaşdırmadan keçə bilməyən bəzi təhsil verənlər qanunla işdən çıxarılmamalıdır. Hamilə qadınlarla, 3 yaşına qədər uşağı olan qadınlar, 3 yaşına qədər uşağın tək başına böyüdən valideynlər, 6 yaşına qədər, yəni məktəb yaşına qədər uşağı olub, tək başına böyüdən və ailənin yeganə qazanc gətirən şəxsi olduqda, ailəsində birinci qrup əlili olduqda və övladı əgər 18 yaşına qədər əlili müəyyən edilmiş şəxs isə, əmək qanunverici həmin şəxsdən yalnız müəssisə bağlandıqda, demək, işə götürən tərəfinə əmək müqaviləsinə xitam verməsinə icazə verir. Qalan bütün hallarda, hətta çalışma yaş həddinə çatdıqda və yaxud da sertifikasiya və yaxud da attestasiyadan keçə bilmədikdə, əmək insanını ciddi pozduqda, sınav müddətində özünü doğrultmadıqda əmək münasibətlərinə xitam verilməsi əmək şəxslərinə icazə verilmir. Onların müəllimlik fəaliyyətinə icazə verilməsə də müvəqqəti olaraq məktəb daxili başqa işlərə cəlb edilməlidirlər. Bunun üçün də komissiya yaradılıb. Artıq həmin komissiyada müraciət edənlər var. Edilən müraciətlərin fonunda qərar verilsə ki, həmin müəllimin əmək müqabiləsinə xitam verilməsin, o şəxs təhsil ocağında digər vəzifələrdən birində çalışa-çalışa gələcək sertifikatlaşdırma imtahanına da hazırlaşa bilər. Prosesdə uğur qazansa, yenidən müəllim işləməsi üçün onun qarşısındakı bütün məhdudiyyətlər aradan qalxacaq. Səbinə Həsənova, Həsən Eltürk, Gündüz Vaqifoğlu, ARB Xəbər.